Ağdam rayonunda erməni vandalizmə məruz qalan tarixi memarlıq tikintilərin biri də Qarabağ xanlığının banisi Pənahəli xanın imarətidir. Bura məşhur cənab prezident imarət yeridir. Burada bilirsiniz Pənahəli xan atlarını saxlayırmış və çox bu atlar burada göstərilmişdir, satışa çıxarılmışdır. Eyni zamanda sonradan da bura Ağdam ictimaiyyətinin bayram keçirdiyi yerlərə. Stadion burada olub. Bəli, stadion burada olub. Bunun tribunasıdır. Təəssüf ki, çox... Bu tribunadır. Xeyr, o dağılmış taşlar. Bəli. Burada deməli bu kum... Bərpa olunacaq. Allah qoysun. Biləşir onun işlədiyi yer, yaşadığı yer və məzarlıqlar da var. Bu türbələridir. Birinci gördüyümüz türbə Pənahəli xanın türbəsidir. İkinci gördüyümüz dağıdılmış türbə Xanoğlu İbrahim xanın türbəsidir. Bunlar Natıvan xanın məzarını dağıdılar. Qarşısında durduğumuz deməli onun Pənahəli xanın imarətidir, yaşayış yeridir, hansına ki indi baxacaq. Bu ortada onun bağı olub, bağlıq olub. O gördüyümüz uzaq sahədə isə onun deməli karvansarayı olub. Qonaqlar gəlib gedən qonaqlar qalıblar. İmarət haqqında sizə deyildi. Bu atların saxlanılan yeridir, bu göstərilən yeridir və sonradan da Azərbaycan ictimaiyyətinin burada toy bayram keçirdiyi yerlərdən biri olur. Bu gördüyünüz kimi Ağdamın 70-80-ci illərdə həyatlarının bəzi məqamlarıdır. Parı Bülbül festivalıdır, burada keçirilmiş. Ümumiyyətlə çox Şuşada keçirilən, sizin keçirdiyiniz möhtəşəm Parı Bülbül'lə eyni vaxtda da salınsa, ola bilər ki, o genişlənəndə burada, orada həm ahəng olsun. Bu isə çox belə əvvəlki işğal vaxtında məruz qaldığı vaxtdır. Çox vəhşicəsinə münasibət bəsləyiblər. Hər yerdə olduğu kimi nacins heyvanlar saxlayıblar və bərbat bir haldayıb. 18-ci əsrə aid bu tarixi memarlıq abidəsi xan nəslinin ilk mülklərindən olmaqla iki binadan ibarətdir. Saray Azərbaycan ərazisində yayılmış, digər xan saraylarından fərqlənərək dəbdəbəli yaşayış evi xüsusiyyəti daşıyıb. Buna görə də Pənahəli xanın imarəti adlandırılıb. İşğal edilən ərazilərdəki digər tarixi mədəni dini abidələr kimi Pənahəli xanın imarəti də ermənilər tərəfindən təhqir edilib, vandalizmə məruz qalıb. Burdan tövlə kimi istifadə olunub. Xan sarayın yaxınlığında yerləşən və Qarabağ xanın nəslinin bir çox nümayəndələrinin dəfn edildiyi imarət qəbirsanlığı da erməni vəhşiliyinin canlı şahididir. Pənahəli xanın, İbrahim Xəlil xanın və Mehdiqulu xanın türbələri və Xurşudbanın Natavanın qəbrüstü abidəsi də burada yerləşir.